Finlandiya və İsveç NATO-ya üzv olmaq təklifinin müzakirəsi ilə bağlı Türkiyəyə səfər etməyə hazırdır. Finlandiya prezidenti Sauli Niinisto İsveçrə səfəri zamanı bildirib ki, Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla ötən ay telefon danışığı olub. Söhbət zamanı prezident Erdoğan Finlandiyanın NATO-ya üzvlüyünü dəstəkləyib. Finlandiya lideri rəsmi Ankara ilə fikir ayrılığında razılığa gələcəklərinə inandığını bildirib. Aprelin əvvəlində Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla telefonla danışığım oldu. Onun bizi dəstəklədiyi çox aydın idi. Bildirdi ki, Finlandiyanın NATO-ya üzvlüyü müsbət qiymətləndirilməlidir. İndi isə deyəsən müxtəlif fikirlər var. Türkiyə rəsmiləri ilə müzakirə aparmağa hazırıq. İsveç və Finlandiyanın NATO-ya üzvlüyü o deməkdir ki, Şimali Atlantika Alyansında əməkdaşlıq əhəmiyyətli dərəcədə gücləndirilə bilər. Baltik dənizində ümumi maraqlarımızı təmin eləmək üçün NATO daxilində daha çox imkanlara sahibik. İsveç də NATO çərçivəsində Türkiyə ilə əməkdaşlığa ümid eləyir. Bu əməkdaşlıq iki tərəfli münasibətlərimiz üçün yeni və vacib element ola bilər. Yaranan sualları müzakirə eləmək üçün Türkiyəyə səfər etməyə hazırıq. We'll be right back.